Mayın içindən Azərbaycan da AstraZeneca şirkətinin peyvənddə olan Vaxzevria-nın tətbiqinə başlanılacaq. İlkin olaraq peyvənd 60 yaş və daha yuxarı şəxslərə vurulacaq. Vaxzevria peyvəndinin istifadəsi Bakı şəhəri və 6 regionda: Lənkəran, Şəki, Gəncə, Mingəçevir, Abşeron və Sumqayıtda tətbiq olunacaq. Covax platforması çərçivəsində ölkəmizə gətirilən 84 min doza Vaksin zavri peyvəndi insanlar arasında seçimi imkanlarını artırır və vətəndaşların müxtəlif peyvəndlərə əl çatanlığını təmin edir. Bu yerdə onu da qeyd etdim ki, Azərbaycanda vaksinasiya prosesi könüllük prinsip əsasında həyata keçirilir. İngilis İsveç şirkəti tərəfindən hazırlanan peyvənd Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təsdiq edilib.